30 illik işğala son qoyan 44 gün, Azərbaycan ordusunun anban irəlilədiyi vətən müharibəsinin 8-ci günü, oktyabrın 4-ü. Gəncəyə 4 oktyabrda ilk hücum zamanı bir mülki şəxs Əliyev Tunar Qoşqaroğlu şəhid oldu, 30-dan çox mülki şəxs yaralandı. Bu raket hücumu müharibənin getdiyi bölgədən kənara edilən ilk böyük hücum idi. Gəncəyə növbəti raket zərbəsindən sonra isə 3 mülki şəxs yaralandı. 3-cü raket hücumu oktyabrın 8-də baş verdi. Həlak olan və yaralanan olmasa da növbəti dəfə 10 mülki şəxs şəhid oldu və 40-dan çox insan yaralandı. 5-ci raket hücumu ilə isə hamısı mülki şəxslər olmaqla 16 nəfər şəhid oldu, 55 nəfər yaralandı. Hücumlar zamanı şəhərin infrastrukturuna, yaşayış binalarına daxil olmaqla digər binalara, avtomobillərə ziyan dəydi. 2-ci Qarabağ müharibəsi dövründə Gəncə dəfələrlə Ermənistan ordusu cinayətkar ordu tərəfindən bombalanıb. 13 dəfə bombalanıb, 8 dəfə bu raketlər, əfsuslar olsun ki, insanların həyatına son qoyub. 5 raket partlamayıb. Bu da öz növbəsində onu göstərir ki, Ermənistan ordusu nə vəziyyətdədir. Ancaq bu atəş, namərd atəş nəticəsində həlak olan vətəndaşlarımız, onlar yaşamalıydı. Onların arasında uşaqlar, qadınlar, yaşlı insanlar var idi. 6 uşaq həlak oldu. Təkcə Gəncə şəhərində 26 mülki vətəndaş namərd atəş nəticəsində həlak oldu. Erməni faşizminin qurbanı oldu. Bütün bunlar Səngərdə müharibəni davam etdirə bilməyən düşmənin dinç sakinləri hədəf almasının, beynəlxalq hüquq normalarını ciddi şəkildə pozaraq humanitar atəşkəs rejiminə əməl etməməsinin növbəti təsdiq oldu. Tarixi qələbəsinə sayılı günlər qalan Azərbaycan isə döyüş əməliyyatlarını sürətlə davam etdirərək qalibiyyətinə bir addım daha yaxınlaşmaqda idi. Müharibənin bitməsindən dərhal sonra isə erməni təxribatının nəticələrinin aradan qaldırılmasına başlanıldı. Vətəndaşların evlərinə və əşyalarına dəymiş ziyanların aradan qaldırılması üçün bir dəfəlik ödəmələr olundu və digər vətəndaşlar hansı ki kiçik evlərinə və yaxud ev əşyalarına zərər dəymişdi, onlar üçün də xüsusi kompensasiyalar ödədildi. Və ötən müddət ərzində demək olar ki, böyük əksəriyyət bu insanlar mənzillərlə təmin olunublar. Ancaq təxminən 36-a yaxın bizim Gəncə sakini yeni həyət evlərinin tikintisi ilə əlaqədar olaraq proses biraz uzanır. Mən düşünürəm ki, bu il bu evlərin tikintisi də tamamilə başa çatdırılacaq. Dövlət başçısının tapşırığına əsasən hazırda Gəncədə 3200-ə yaxın tikili təmir bərpa olunub, 12 yaşayış evi yenidən tikilib və hazırda onların təmir işləri aparılır. Bununla yanaşı 22 yaşayış evi tikilir, 500-dən çoxunda isə təmir bərpa davam edir. 67 ailəyə Mənzil İnşaatı Dövlət Agentliyi tərəfindən 92 mənzil, 19 ailəyə isə mənzilin dəyəri pul şəklində verilib. Bərpasına ehtiyac olan 13 sahibkarlıq obyektindən 9-unda işlər yekunlaşıb, ikisində davam edir, digər 2 obyekt isə yaxın zamanlarda təmir olunacaq. Bizim kimi hər zaman xarici qüvvələr də Gəncənin əhəmiyyətini son dərəcə vurğu ediblər, onu qiymətləndiriblər. Bir sıra hallarda Azərbaycan dövləti və xalqı əleyhinə aparılan savaşlarda bu amili dəyərləndirməyə çalışıblar. Təəssüflər olsun ki, zərbə vurmaq niyyəti ilə. Gəncə həm də strateji əhəmiyyətə görə Kəlbəcərin inkişafı üçün də xüsusi rol oynayır. Dövlət başçısının da dediyi kimi, hazırda bizim Kəlbəcərə yeganə, yəni rahat gedə biləcəyimiz yol Gəncədən Göygölə, Göygöldən Kəlbəcərədir. Samir Orucu, Bağır Kərimov, ASTV Xəbər.